maşınınızı satırsınız, satabilmirsiniz. Bunun üçün narahatçılığa ehtiyac yoxdur. Maşınlarınızın tez bir şəkildə satışda olmağını istəyirsinizsə, bizə zəng edin. Maşınlarınız Çınar TV-də reklamda yayınlana bilər. Maşınınızın hər cür formada çəkiliş və reklamları üçün bizimlə əlaqə saxlaya bilərsiniz. 050 431 6606 nömrəsiylə əlaqə saxlaya bilərsiniz. İstənilən maşınların çəkilişi reklamı Çınar TV-də. Bunun üçün bizimlə əlaqə saxlaya bilərsiniz. Heç bir yerə getmədən rahat və qısa bir zamanlarda maşınınızı sata bilərsiniz. Bunun üçün bizimlə əlaqə saxlayın əzizlər. Çox asan bir şəkildə maşınlarınızın reklamı Çınar TV-də yayınlanır və maşınınız tez bir zamanda satılır. Bunun üçün bizimlə əlaqə saxlamaq lazımdır. Zəng edin. Biz gələk, reklam edək, maşınınız tez bir zamanda satasın. 050-431-6606 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz.